Bakıda avtomobillər qarət olunub. Hadisə Xətai rayonunun Babək prospekti 92 ünvanında baş verib. Çox mərtəbəli binanın zirzəmisindəki avtodayanacağa gecə saat 3-4 radələrində girən naməlum şəxs və ya şəxslər 9 avtomobilin şüşəsini yan tərəfdən qıraraq içərisindən əşyalar götürüblər. Oğurluq mühafizə edilən qarajda qeyd alınıb. Bu, həmin ünvanda baş verən ilk belə hadisə deyil. Bir müddət əvvəl sözü gedən ünvanda yaşayan vətəndaş Ağasəməd Məmmədovun evindən qızıl zeynət əşyaları və 1000 manat pul götürülüb. Xətai rayon polis idarəsi əməkdaşları əməliyyat axtarış tədbirləri aparırlar.